Cəfərlərlə bir şey. Prezidentimizə mehribanam xahiş edirəm. Bizə kömək edəcəksiniz. Elimiz üçün bu vəziyyətdə. Şəmşir 12 gün dəstgəlindən gəlir, məsələn, bir işlə, bir yaxşı işlə təmin olsun ki, evi tikək, bir ev tikək, necə olsa onun maşini olmayıb. Xahiş edirik. Biz bu ailənin fəryadına Mehriban xanım vecanə qalmasın, İlham ata vecanə qalmasın. Əgər səsimizi duysə, bizi görsə, bizim fəryadımıza vecanə qalmasın, bizə kömək eləsin. Heç yerdə, məsələn, nə əmidən, nə dayıdən, heç bir kəsdən köməyimiz yoxdur. Bir Allah, bir hökumətimiz var. Hökumətdən kömək istəyirəm. Hökumətdən kömək istəyirəm ki, Allahı nəzər alsın, boruc duvayını nəzər alsın. Ona boruc duvayını səhv edəm ki, İlham atiyə ki, bizə yardım eləsin, kömək eləsin ki, bizə bir ev tiksin versin. Şamilə şəhidliyi versin, özə bizə Şamilə şəhidliyi versin, ev tikərdilər. Şamilə şəhidliyi olmadığına görə hökumətdən ev tiksin vermə. Əlmədən olmayım, ənə bana olmayım. Bax, Cinab, bu qardaşımın adını yaşatmayın istəyirəm, tərəf prezidentimizdən. Biz canlı prezidentimiz, Mehriban anada. Həmi Azərbaycan atalıq analıq edir, hər bir vətəndaşın prezidentiyəm deyib yanında olaraq. Mən də bir Azərbaycan vətəndaşı kimi xahişimi eləmək istəyirəm, mənim bu qardaşımın adını yaşatsın. Qoy bu qardaşımın adı ilə biz fəxr edək, deməyək ki, biz vətən yolunda getdik vətəni qorumağa, qardaşım öldü, meydin gətirdim, qan baxdı. Xahiş edirəm ki, atana, övladı olaraq bizim səsimizə səs versin, köməyə çatdın. Nə əmidən, nə daydan, heç kimdən kömək istəmirəm. Bir o göydəki Allahdan, hökumətim həməşə yanımda olub, yanımda olaraq da deyirəm, mən hökumətimlə, göydə Allah yerdə hökumətimlə kömək dəstək istəyirəm, başqa heç kimdən istəmirəm. Mənim hökumətim səsmə səs versin, mənim qardaşımın adını yaşasın. Bu evin stoykalarına bax, dinən qardaş, bax o stoykalara, bizim bu ailənin fəryadına becana qalmasın. Mürxədən, mürxədən, bana, evi oldu ona bana. Bu da bayrindir şəkilidir. Hərbi hissədə ölür Azərbaycan əsgəri. 12 ildir qanı batır, səsimizə səs verən yoxdur. Prezident aparatında olmuşuq. Biz canı prezidenti Mehriban ananın qəbulunda olaraq bizi bir vətəndaş kimi sağ olsunlar, yaxşı qarşılayırlar, köməli göstəriblər. Prosedur yenə də kömək istəyir ki, bu qardaşımın adı yaşasın, bizim bu evin vəziyyətinə baxsın. Hökumətin ki, görsün ki, bu vətəndaşlarım məndən kömək dəstək gözləyir. Bu vətəndaşımın səsinə səs verim. Ulu Öndər Heydər Əliyev rəhmətli babamızın sizlərə əmanət qoyub getdiyi vətəndaşlara sahib çıxdım. Sizdən xahiş edirəm. Dönə-dönə xahiş edirəm ki, bu ailənin fəryadına becana qalmıq. Oğlum bana lanam, bana lanam, anamamın yoktu mu? Anamana, uyanmamı görmüşsün. Ben de bana, oğlum bana, o görmüşse bana, uyanmamı. Allah'ım bana, uyanmamı bana, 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 ay Allah, Allah'ım bana. Allah bana yürüyün, Allah bana yürüyün.